Salam, hər vaxtınız xeyir olsun. Kanalıma xoş gəldiniz. Bugün mən dadlı və sadə düyü şorbası hazırlayacağam. Lazım olan ərzaqlar: 4 xörək qaşığı yumru düyü, 1 ədəd yer kökü, 1 ədəd soğan, 2 ədəd pomidor, 2 ədəd kartof, 1 dəstə şüyd. Əvvəlcə soğanı xırda formada doğrayıram. Ardınca kartofu, yer kökünü, pomidoru və şüydü eyni qayda ilə doğrayıram. Qazana təxminən 50-60 qram kərə yağı əlavə edirəm. Yağ qızdıqdan sonra doğradığım soğanı əlavə edirəm. Soğan qovrulduqdan sonra doğradığım digər tərəvəzləri də ard-arda qazana əlavə eləyirəm. Üzərinə adi su əlavə eləyirəm. Qazanın qapağını örtüb qaynamasını gözləyirəm. Qaynadıqdan sonra içərisinə yumru düyü əlavə eləyirəm. Düyü yumşaldıqdan sonra duz və doğradığım şüydü əlavə edib qarışdırıram. Artıq düyü şorbası hazırdır, nuş olsun. İzlədiyiniz üçün təşəkkür edirəm. Video ilə bağlı hər hansı bir sualınız varsa, rəy bölməsində qeyd edə bilərsiniz. Videonu bəyəndinizsə, like atmağı və kanalıma abunə olmağı unutmayın.